dünyada bir şey baş verir. Hər gün səhərimizi bir hadisə ilə açırıq. Hər gün hansısa bir xəbərlə açırıq. Və get-gedə bilmirəm, bəlkə yaşla əlaqəlidir, yoxsa nədirsə, insan artıq həyatın o faniliyini, o maddi dünyanın belə deyək də, keçici olduğunu yavaş-yavaş, zaman-zaman, çox güman ki, bu yaşla əlaqədardır və həqiqətən də bunu hiss eləməyə başlayırsan və düzdür, ümitsizliyə qapılmırsan. Çünki bunu tam dərindən dərk eləsən, artıq həyatla əlini gərək üzəsən, bağlarını gərək üzəsən, onda gərək heç işləməyəsən, çalışmayasan, yaşamayasan, yeməyəsən, içməyəsən, elə oturub bölümünü gözləyəsən. Amma həyat belədir ki, həyat da Allahın bizə verdiyi, bunu da bizə Allah veribdir. Bu dünyanı da bizə Allah verib, o dünyanı da bizə Allah verib. Hər iki dünya Allahın iradəsində, Allahın ixtiyarındadır. Və bu dünyalarda yaşayıb yaşamamaq şansını da, imkanlarını da bizə Allah tanıyır. Məhz bugün səhər-səhər Hacı Şahinin ölüm xəbərini aldıq. Allah rəhmət eləsin, Allah qəbrini nurla doldursun və Hacı Şahin sevərlərə də buradan başsağlığı, xüsusilə ailəsinə başsağlığı veririk. Övladlarına, balaca övladları var idi, az yaşlı övladları da vardı və biz arzuluyoruq ki, bunu adlada bilsinlər. Çünki düzdür, dəyərli bir insandır. Onun kimi bir insanın ailəsi, indi görün ona nə qədər bağlı bir ailəsi var. İlk dəfə də belə bir cənazə görürdüm ki, insanlar cənazəni öpür və keçir. Yəni, bu sadəcə qohumları deyildi. Bu böyük bir axın idi də orada. Yəni, hər kəs oradan bir yerdən öpüb keçirdi. Yəni, çox pis təsir elədi şəxsən mənə. Həyatımda 39-40 ildə mən ilk dəfədir belə bir şeylə rastlaşırdım. Allah haqq dünyasını versin, Allah o dünyasını versin. Çox insanlara çox yaxşı Allah rəhmət eləsin və dəyərli fikirləri, dəyərli sözləri bugün yadda qaldı. Əsas odur ki, o bir təmiz bir insan kimi yaşadı bu həyatda. Hər halda Allahla ünsiyyətdə olan, Allahı tanıyan, Allahı sevən, Allahı təbliğ edən və doğrudan da bu dünyanın maddiyyatını, mən bilirəm ki, Hacı Şahinin sözləri ilə nə qədər təsəlli tapan insanlar var idi. O, həm də bir maraqlı bir psixoloji yanaşması var idi. İnsanlar onun sözlərindən tək dini aspektdən yox, eyni zamanda psixoloji olaraq təsəlli tapıb sakitləşən, rahatlaşan insanlar vardı. Və ümid eləyirəm ki, bu fikirlər o qədərdir ki, bizim onun axırıncı yazışmağımız qalıb mənim telefonumda. İnanırsınız, mən onu səhər tezdən neçə dəfələrlə dinləmişəm. İnsan sağ olanda, o deyir sağlığında, mən onun fərqinə vardım ki, bir insan yaşayırsa, biz o qədər də sanki o insanın ölümsüzlüyünə inanırıq. Hə, haçan istəsəm, mən zəng eləyəcəm də, o oradadır. Və bu günləri o xəbərlə açmaq şəxsən mənə çox psixoloji təsirlədi, mənəvi təsirlədi. Mən çox doğma, mən ilk dəfə pis olmuşdum qardaşımı itirəndə, 16 yaşında qardaşımı itirmişdim. Və ikinci dəfə mən belə bir itkinin ağırlığını yaşadım. Sırf hacının ölüm xəbəri gələndə, yəni mən çox pis gəldi. Yəni sanki dizlərim yerə vuruldu ki, ilah necə yəni, hacı ölə bilərdi ki. Niyə elə bilmir ki, hamımız öləcəyik bu dünyada? Ya, orası elədir ama... Hacı da öləcəyik, biz də öləcəyik, hamı öləcəyik bu dünyada, ama bu dünyadan qopmaq olmaz. Zaur, bizim üçün gözümüzdə ölümsüzləşdirdiyimiz insanlar var. Amma əslində din bunu sevmir, bilirsiniz. Kimisə ölümsüzləşdirməyə, kimisə bütləşdirməyə, kimisə, məsələn, deyək ki, belə deyək də, kiməsə təzim etmək, kimisə qarşısında əyilmək, bu Allaha məxsusdur. Hər bir insan Allahın qarşısında əyilir. İnsanlar namaz qılanda necə? Allahın qarşısında əyilirlər. Allaha sitayiş edirlər, Allaha ibadət edirlər, Allaha müraciət edirlər. Və mənə elə gəlir ki, Hacı Şahin özü də istəməzdir ki, onu bu qədər, məsələn, kimlərsə bütləşdirsin və yaxud da ki, nəsə. Hər halda, yenə deyirəm, çox dəyərli bir insan, dəyərli bir şəxsiyyət, gözəl bir insan. Allah rəhmət eləsin, ailəsinə buradan başsağlığı veririk. Allah səbir versin sizə də. Düşünürəm ki, o öz ailəsini də elə tərbiyə eləyib ki, düşünürəm ki, elə tərbiyə eləyib ki, o artıq bu dünyada maddiyyata bağlı deyirlər. Hər halda maddi dünyaya bağlı olmayan ailə. Çünki o cür gen, o cür qan ancaq elə övlad tərbiyə eləyə bilər və düşünürəm ki, Allah Taalanın səbrinə, Allah Taalanın verdiyi səbrə sığınıb yaşayaq bu həyatımızı. Allah rəhmət eləsin, qəbri nurla dolsun, Allah günahlarını bağışlasın, yeri cənnət olsun və doğmalarına, yaxınlarına təkrar buradan başsağlığı veririk.